Tanınmış qarmon ifaçısı, xalq artisti, şöhrət ordenli Avtandil İsrafilov son mənzilə yola salınıb. Mərhum sənətkarla Heydər məscidində vida mərasimi keçirilib. Xalq artistinin yaxınları, sənət dostları, sevənləri, Mədəniyyət Nazirliyinin nümayəndələri vida mərasimində iştirak ediblər. Yeni bir eşlik olsun, Allah rəhmət eylesin. Avtandil elə bir sənətçiydi ki, təkrar olunmaz. Dünya miqyaslı musisiydi. Avtandil müəllim qarmanı mod saldı Azərbaycana. Dünyanı gəzdi. Kesən səhər biz məşqdə Zeynəb xanım dedi, Avtandil nətərdir? Dedim ki, Zeynəb xanım, zanıma sələr, gördüm ki, dolumsanan oldu. Hindi Zeynəb xanım da baş sağlığı verir, ansamblımız baş sağlığı verir. Devletimizin istediği sənətçi olub. Azərbaycan musiqisində böyük itkidir. Avtandil mənim üçün həmi dost, həmi qardaş, həmi qonşu, bir yerdə yaşadığımız küçədə, binada həmişə onun qarmonun səsi, mənim tarımın səsi qoşa olubdur. Mən bu səslərə Azərbaycan xalqının gözəl səsini, bax bu günləri Avtandilin sənəti ilə, səsi ilə insanları sevdirib. Elə bir insan itirmişik ki, Azərbaycanın başı sağ olsun, xalqımızın başı sağ olsun, musiqçilərimizin, musiqi aləminin başı sağ olsun. Böyük tarix, əfsanəvi bir insan. Yaş xəttinə baxmayaraq biz hər zaman dostuyduq. O mənə böyük dayağı sənətdə, həyatda mənim hər zaman üstümdə idi. Allah qəni qəni rəhmət eləsin. O insandan bir də gəlməz. Gözəl insan ola biliriz ki, böyük sənətkarlarla işləyib, bütün dünyada Azərbaycanı yüksək səviyyədə təmsil edib. Xalq artisti Zeynəb xanımla birlikdə çalışıb bilərdi. Allah qəni qəni rəhmət eləsin. Qəbri nurla da olsun. Biz itirə-itirə sənətkarları gedirik. Allah rəhmət eləsin. Çox sağ olun. Daha sonra xalq artistinin cənazəsi Heydər məscidindən 2-ci fəxri xiyabana aparılaraq dəfn olunub. Azərbaycan qarmon ifaçılığı sənəti üçün ağır itkidir. Böyük bir xəzinə, musiqi xəzinəsi qoydu bizim üçün, gələcəyimiz üçün, Azərbaycan musiqiçisi, yəni gənclər üçün. Eyni zamanda onun həm bir sənətkar kimi, böyük ustad kimi, həm də özünə məxsus ifa tərzi olduğu kimi, özünə məxsus xasiyyəti, özünün bir şəxsiyyət kimi, qürurlu bir insan kimi hər zaman xatirəmizdə yaşayacaq. Allah qəni qəni rəhmət eləsin. Var olasınız, təşəkkür edirəm. Gələn ayaqlarımız var olsun. İlk gündən, yəni Papa Valnitsa düşəndən hər biriniz, indi burada peki olanlar var, olmayanlar var. Hər biriniz hər dəfə zəng eləmişsiniz, soruşmuşsunuz, maraqlanmışsınız, xalqa çatdırmışsınız. Təşəkkür edirəm. Qeyd edək ki, Avtandil İsrafilov 1941-ci ildə Bakıda anadan olub. O, dünyanın dörd bir yanında konsertlərlə çıxış edib. 1998-ci ildə xalq artisti adını alan qarmon ifaçısı 2003-cü ildən etibarən prezidentin fərdi təqaüdçüsü olub. 2016-cı ildə isə mərhum sənətkar şöhrət ordeni ilə təltif edilib. Avtandil İsrafilov ötən ilin dekabr ayında reanimasiyaya yerləşdirilib və aprelin 29-u, yəni dünən 82 yaşında vəfat edib. Allah rəhmət eləsin.